keçmiş icra başçısı Mübariz Ağayev bunu təşkil eləmişdi şəhid ailələr üçün və şəhidlər üçün. Bunu yaratmışdı ki, hər bir şəhid ailəsi öz şəhidinin yadigarın, xatirəsinin, şəklinin, hansısa bir əşyasını gətirib buna bu muzeydə qoya bilər. Kanalımıza müraciət edən Göyçay rayon sakini Elnur Rəhimli bildirir ki, keçmiş icra başçısı Mübariz Ağayev 15 il bundan öncə şəhidlərin adlarının əbədiləşdirilməsi məqsədi ilə muzey tikdirib və hər bir şəhidin xatirəsinin yad olunması üçün onların əşyalarının muzeydə qorunacağını bildirib. Vətəndaş əlavə edir ki, muzeydə namaz qılmaq üçün otaqlar da mövcuddur və hər bir vətəndaş istədiyi zaman bura gələ bilər. Lakin yeni icra başçısı Mənsur Məmmədov vəzifəyə təyin olunduqdan sonra muzeyin qapılarını bütün vətəndaşlara, hətta şəhid ailələrinin üzünə bağlayıb. Bir müddət sonra tikili Qarabağ Veteranlar Cəmiyyətinə verilib. Lakin vətəndaş qeyd edir ki, Veteranlar Cəmiyyəti həmin binadan istifadə etmir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, muzeyin yenidən şəhid ailələrinin ixtiyarına verilməsini xahiş edir. Bu da Göyçay rayonunun Şəhidlər xiyabanında. Təxminən 15 ilə yaxın olar ki, bu şəkildə gördüyünüz yer şəhidlər üçün muzey kimi tikilmişdi. Keçmiş icra başçısı Mübariz Ağayev bunu təşkil eləmişdi şəhid ailələr üçün və şəhidlər üçün. Bunu yaratmışdı ki, hər bir şəhid ailəsi öz şəhidinin yadigarın, xatirəsinin, şəklinin, hansısa bir əşyasını gətirib buna bu muzeydə qoya bilər. Lakin Mübariz müəllim işdən çıxandan sonra bu muzeyin qapısı bugünə kimi də bağlı qaldı. Bunu gətirdilər, deməli, verdilər Veteranlar Cəmiyyətinə. Veteranlar Cəmiyyətinin rayonunda, şəhərinə bir yeri var idi. Onlar həmişə orada otururlardı. İndi gətirib onların yerini veriblər, bax buna, bu şəhidlərin adına tikilən muzeyə. Amma onlar bundan istifadə eləmirlər. Satmağa tez yer tapırlar, satırlar, ancaq veteranlara bir yer ayırıb onlara verə bilmirlər ki, onlar oturub o yerinə öz işləri ilə məşğul olsunlar. Bax, bu şəhidlərin adına açılan muzeyin qapısı belə bağlı qalıb. Bu muzey ona görə tikilmişdi ki, bura gələn hər bir vətəndaş gəlsin, bura muzeyi açsın, baxsın, şəhidlərin adına olan şəkillər və yaxud başqa bir aşyalara baxsın, onları yad eləsin. Qıraqdan qonaqlarla gələndə bu muzeyə girib, bu muzeyi baxıb şəhidlərimizi yad eləsinlər. Lakin hələ də bu muzeyin qapısı bağlı qalıb. İndi mən dövlət orqanlarından, hökumətdən xahiş edirəm. Bu muzeyi qaytarın, verin şəhid ailələrinə. Şəhid ailələri özü də gətirib bura hər bir şəhidin xatirəsinin əşyasını qoysun bu muzeyə və hər bura gələndə açaq bu muzeyi yad eləyək.